قدمت القواعد الأربع ذكر فيها المؤلف رحمه الله تعالى الدعاء للطالب والقارئ. مقدمة 4 4 كتاب الله رحمة الله سن. هم, e, için, هم لك بأن تكون من أولياء الله. Sənə də o aidir ki, Allah səni, Allah dostlarını ələsə. Menhum auliya Allah subhanahu. Allah dostları kimlərdir? Allezekin, zikr hem Allah subhanahu taala fi qouli ala anna auliya Allah. Men hum? Qala allazina amanu wa kanu yattaqun. Yəni cəməu beyna al-iman və al-taqva. O Allah dostları o insanlardır ki, Allah azza va cəlan onları Quran içərinə özü çədib. O insanlar ki, ə, iman gətirib Allahdan qorxanlardır. Yəni imanla təqvanı eyni zamanda cəm etmiş insanlar sayılır. Nəam, insan رجل من الناس ينام بين القبور مثلا والله بس في حرانس بين الانسان كابرلرن arasında yatır يشرب الخمور مثلا içki içer لا ياتي بالطاعات لا ياتي بالصلاه ولا بالصيام ولا باي طاعه من الطاعات هر هانس بير عبادته هر هانس بير عمل عمل etmir هيچ بير عمل صاحب ده دي. نماز قلبنا اوروش تطور هيچ بير عمل صاحب değil ياتي بالمعاصي جناحları yerine جناحları لا يتطهر لا يغتسل لا يتوضا لا دست نماز alır لا غسل alır هيچ وقت يعني تمزلكتن همشه uzaktır هذا ولي والله لا شك في ولايته o olmağına vəlidir o dostdur onun dostluğa şək yoxdur men awliya şeytan amma bu şeytanın dostlarım landa la bud nufreq kel furqan kema nufreq beyn al sam al ard labud an nufreq beyn awliya al rahman nesə Allah gəlin e yəqin ki, onlardan və əvlialə şeytan, nəuzu billahi anku minhu. E, bilməliyik ki, Allah dostları kimdir, şeytanın dostları kimdir. Yəm, onlar onlar arasında yerlə göy qədər fərq var. Allah, yəni Allah dostları bəllidir kimlərdir ki, Allah təala istəyimiz onlardan eləsən və şeytanın dostları da bəllidir ki, kimlərdir. Nəam. Və lihaza labut an nuhaqqiq al-iman və nuhaqqiq at-taqva hatta nakuna min awliya Allah subhanahu wa taala, nashi Allah min fadli, wallahu a'lam. Onlar yerə biz mütləq imana və təqvanı yerinə yetirməliyik ki, biz Allahu Əzə və Cəllə Dost Allahının, Allahın dostlarından olaq. Allah düzünü, Allah